Yüzyıllar boyu zilinci muhacəvi təsirindən faydalanan insanlar onun əvəz edilməz təsir gücünə sahib olduğunu bilirlər. Müasir tip təbabəti də zilinci möcüzəvi bitki olduğunu təsdiqləyir. Çində 700 ildən bəri müxtəlif xəstəliklərin müalicəsində zilincin faydasını görən həkimlər bütün dünyanın diqqətini bu bitkiyə çəkmişlər. Nəticədə isə ötən əsrin tip təbabəti zilincin insan orqanizminə nə qədər faydalı olduğunu tam təsdiq etmişdir. Zilinc orqanizmin qocalmasının sürətini azaldır. Onun lifli quruluşu və antioksidant tərkibi orqanizmdə sərbəst radikalların təsirini azaldır və dərini gəncləşdirir. Zilinc psixoloji problemlərin aradan qalxmasında yardımcı olur və uzun müddət qəbul etdikdə depressiya əlamətlərini aradan qaldırır. Zilinc tərkibində olan C vitamini sayəsində orqanizmin bu vitaminə qarşı olan tələbatını ödəyir və müqaviməti artırır. Zilinc tərkibində olan 19 müxtəlif amin turşusu ilə əzəllərin möhkəmlənməsinə yardım edir. Orqanizmindən artıq yağların xaric olunmasını sürətləndirir. Bu meyvə mədə bağırsaq fəaliyyətini sürətləndirməklə həzm sistemini normallaşdırır. Gün ərzində zilinc dəmləməsini içənlər onun faydasını görə bilərlər. Zilinc hormonların fəaliyyətini artırmaqla sonsuzluğun aradan qalxmasında yardımcı olur. Onun gündəlik qəbulu hüceyrələri canlandırır. Çində həkimlər 2-ci dərəcəli şəkərli diabet xəstələrinə hər gün zilinc qəbul etməyi tövsiyə edirlər. Çünki onun qanda insulin və şəkəri normallaşdırmaq kimi bir xüsusiyyəti var. Zilinc qanda xolesterolun miqdarını azaldır. Zilincin tərkibində A vitamini, beta-karotin, zeaxantin olduğuna görə gün ərzində bir ovuc qəbul etmək gözün görmə qabiliyyətini artırır. Zilinc orqanizmdəki yorğunluğu və halsızlığı aradan qaldırır və enerjini artırır.